Birinci sinif 55-ci test. Burada fiqurlar verilmişdi. Birinci yaşıl fiqurlar, sonra isə ondan alınan bənövşəyi fiqurlar. Birinci baxırıq, üç bıcaqdır. Üç bıcağın üç tərəfi var. İkincini baxırıq isə 1, 2, 3, 4, 5. 5 bıcaqlıdır. 5 bıcaqlının isə 5 tərəfi, 5 bıcağı var. Deməli, 3-ün üstünə 2 gəldikdə 5 alınır. Burada isə 4 bıcaqlıdır. 4 tərəfi var. Yəni, kvadratda 4 tərəfi var. Və bundan da 1 fiqur alınır. Deməli, burada da 4-ün üstünə yenə də 2 artırırıq. 6 edir. Deməli, burada 6 bıcaqlı olmalıdır. Variantlara baxırıq ki, 1, 2, 3, 4, 5, bu 5 bıcaqlıdır, deməli, bu deyil. 1, 2, 3, 4, 5, 6, bu 6 bıcaqlıdır, bu ola bilər və 1, 2, 3, 4, 5, 6 bıcaqlıdır, bu da ola bilər. Amma bir məsələ var ki, bu yaşıldan bənövşə rəngi alınıb. Burada isə yaşıl verilmişdir, deməli, A bəndi deyil. Doğru cavab C bəndi.